Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilərimiz. Yeni bir mənzil gəlmişik çəkməyə Xırdalan şəhərinin mərkəzində. 16 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Bura koridor hissəsidir. Burada belə bir şkaf yığmaq üçün yer düzəldiblər. Burada sanitar qovşaqdır. Hər cür şərait quraşdırılıbdır. Burada belə bir yataq otağı var. Burada bir başqa yataq otağıdır. Sahəsi 88 kvadratdır. Burada belə bir qonaq otağı var. Xırdalan şəhərinin, yəni Təşehirlərin tam mərkəzində, prospekt yolunun kənarında. Və burada zal studiya tipli belə bir gözəl Burada balkon hissəsidir. Balkonda paltar yuyan maşın üçün xətt qoyublar. Hər cür şərait yaradıblar. Burada da kombi sistemidir. Bu evin qiyməti 120 min manata satışa çıxıbdır. Kanalımıza abunə olmağı unutmayın. Bu günə bu qədər, sağ olun.